İki gün əvvəl Gürcüstanın Sagarec rayonunun Keşəli kəndində yaşayan Azərbaycanlı iş adamı, 1986-cı il təvəllüdlü Həmzəyev Aydın Hacıoğlu qətlə yetirilib. O, yaşadığı kənddə naməlum şəxs veya şəxslər tərəfindən güllələnərək öldürülüb. Biznes fəaliyyəti ilə məşğul olan 36 yaşlı Azərbaycanlının hansı səbəbdən qətlə yetirilməsi məlum deyil. Faktla bağlı yerli istintaq idarəsində cinayət işi başlanılıb. Qeyd edək ki, mərhumun yaxınları qətlin quldurluq veya qohumlar arasındakı qısqanclıq münasibətinə görə baş verdiyini ehtimal edirlər.